Mart ayının 17-sində Azərbaycan Prezidentinin tapşırığı ilə ölkəmizdəki siyasi partiyaların rəhbərləri və bir sıra politologların iştirakı ilə işğaldan azad olmuş Ağdam rayonuna səfər təşkil olunub. Onları Prezident Administrasiyasının siyasi partiyalar və qanunverici hakimiyyəti ilə əlaqədar şöbəsi müdürü Ədalət Vəliyev müşahidə etmişdi. Azərbaycanda 60-a yaxın partiya olmasına baxmayaraq 48 partiya səfərdə iştirak etdi. Səfərə dəvət olunmayan partiyalardan biri də Azərbaycan Yüksəliş Partiyasıdır. Partiya sədri bu yanaşmanı ikili standart adlandırıb. Səbəbi biz, təbii ki, mən deyə bilmərəm. Səbəbi səfəri həyata keçirənlər, təşkil edənlər deyə bilərlər. Bizim üçün önəmli olan bu məsələdə, əvvəla deyim ki, bu təklifə çox çevik reaksiya verilməsi, operativ reaksiya verilməsi, bunu təqdir edirik və bunu alqışlayırıq. Və bu təklif verməmizin bir səbəbi var idi. Burada məntiq odur ki, biz dedik ki, media mənsublarının ümumiyyətlə Qarabağa aparılması, azad olmuş torpaqlara aparılması, diplomatların olaraq götürülməsi, bunlar özlüyündə bir pozitiv və müsbət bir addımdır. Çünki bizim azad olmuş torpaqlara Azərbaycan insanların köçürülməsi bir müddət zaman alacaqdır. Bu zaman alana qədər təbii ki, aktiv ictimai, siyasi şəxslərin olaraq götürülməsi, media mənsublarının aparılması, diplomatik korpus nümayəndələrinin deməli, azad olmuş torpaqlara götürülməsi bu vacib bir faktordur. Həm də orada baş verən bu vandalizmin, bu cinayət əməllərinin geniş dünya ictimaiyyətinə çatdırılması üçün də əhəmiyyətlidir. Bakı qaldı siyasi partiya rəhbərlərinə, bilirsiniz ki, Azərbaycanda uzun illərdir müxalifət və iktidar arasında münasibətlər düşmən səviyyəsindədir, çox acınacaqlı bir vəziyyətdədir. Biz dəfələrlə çıxışlarımızda da deyirdik ki, Azərbaycan artıq postmodern dövrünə Türkiyənin, bizə ən yaxın dövlət olan Türkiyənin təcrübələrini bura daşımalıdır. Heçə bu ordu məsələsində, hərbi hazırlıq məsələsində olmalıdır. Bu, ümumiyyətlə, siyasi münasibətlər sistemində olmalıdır, bu təhsil məsələsində olmalıdır, bu dövlət idarə etməkçiliyində olmalıdır və bunun da bələdiyyə məsələlərində olmalıdır və s. və ilaxır. Mövzuya bəlkə bir o qədər aidiyyəti yoxdur, amma keçən il bilirsiniz ki, icra başçılarının həbsləri oldu və hər biri, bunu hakimiyyət özü etiraf elədi ki, külli miqdarda dövlət pulunu yeyib, xalqın pulunu talayıb, rüşvət alıb, cinayətlə məşğul olub. Və biz uzun zamandır deyirik ki, Azərbaycanda bələdiyyə seçkiləri keçirilməlidir. Bələdiyyələrə çox böyük yetki verilməlidir, imkanlar tanınmalıdır. Siyasi partiyalar və müxtəlif siyasi düşüncənin daşıyıcıları bu seçkilərdə iştirak etməlidir. Ölkədə parlament seçkiləri keçirilməlidir. Majoritar qaydada deyil, professional seçki sistemi bərpa olunmalıdır. Bunlar olmazsa, çox ciddi problemlər yaşayacağıq biz artıq. Və bu təcrübələrdən biri də siyasi, yeni siyasi deməli, münasibətlərin formalaşmasıdır Türkiyədə kimi, mədəni münasibətlərin olmasıdır. Və bunun da yolu bax bu cür səfərlərdən keçir, xüsusən də Qarabağ kimi mənəvi bir məsələdir bu, həm də Azərbaycanda hər kəs üçün. Ona olunacaq səfərdə biz düşünürdük ki, bütün mülkçülər ortadan qalxar. Bu, çox dərin bir şübhəçilik, etimadsızlıq mühiti var. Qarabağa səfərlə o etimadsızlıq mühitinin üzərindən bir yaxşı mənəvi körpü salmaq olar. Və biz həm də dünyaya göstərməliyik ki, biz torpaq və ərazi bütövlüyü məsələsində Azərbaycanda müxalifət və hakimiyyət anlayışı yoxdur. Necə ki, biz bunu 44-cü savaşda bütün müxalif siyasi düşüncə sahibləri, siyasi partiyalar bu adım atdılar. Dedilər ki, ordu dönəmində tək siyasətimiz dövlətimizin yanında durmaqdır, Ali Baş Komandanla bərabər olmaqdır, ordumuzun yanında olmaqdır. İndi aynən eyni şeyi hakimiyyət artıq siyasi partiyalara və müxtəlif siyasi düşüncə daşıyıcılarına qarşı o addımları atmalıdır. Bu belə olarsa biz Rusiyada, Ermənistana da, dünyaya da bir mesaj vermiş olarak ki, bəli, biz ərazi bütövlüyü məsələmizdə, torpaq məsələmizdə biz bircə addım edirik. İkinci bir tərəfdən, məsələn, Azərbaycanda bir insan haqları pozulanda bir siyasi partiyanın verdiyi bəyanat o dəqiqə dünyanın hər yerində müzakirə olunur, Avropa Şurasına qədər gedir çatır. Və niyə Azərbaycan siyasi partiyaları özünün beynəlxalq əlaqələrindən istifadə edib, oradakı o vandalizmi, o cinayəti beynəlxalq səviyyəyə çıxartmaq üçün imkanları səfərbər eləməsinlər. Azərbaycan sayarı da olsa bir, Azərbaycan hökuməti bir addım atıb bu məsələdə. Arzu edək ki, növbəti dəfələrdə artıq biz bu prosesin təşkilatı və texniki tərəfində hər hansı bir, deyək ki, qüsurun yaşanmasını görməyək. Bunu arzu edərik. Və indi bir də sonda onu bildirim ki, bəzən deyirlər ki, bizə jurnalistlər sual verir ki,
qeydiyyatdan keçən partiyalar aparırlar qeydiyyatdan. Bu özü də səhv bir yanaşmadır. Çünki qeydiyyatı dövlətin bir qolu olan Ədliyyə Nazirliyi həyata keçirir. Əgər bu günləri dövlət, hakimiyyət hansısa siyasi partiyanı qeydə alırsa, hansısa siyasi partiyanı qeydə alırsa, bu ikili bir münasibətdir artıq. Demək ki, oyunun kənarında tutduğu partiyalar var və oyunun içində tutduğu partiyalar var da. Bu təxminən belə bir anlama gəlir. Biz 3 aydan çoxdur qeydiyyat üçün müraciət eləmişik Ədliyyə Nazirliyinə. Hər hansı bir cavab da yoxdur. Yəni 3 ay bir qeydiyyat üçün dövlətin bir qurumu üçün çox böyük bir zaman qapıdır. Zaman etkisidir. Partiya üçün də zaman etkisidir. Yəni bir həftə, 2 həftə, bir ayın içərisində yoxlayıb cavab verə bilərlər normal bir şəkildə. Demək ki, bu ikili standartlardır. Yəni qeydə alanda sizsiz, tədbirlərə dəvət edəndə sizsiz, Qarabağ səfərə də dəvət edəsiniz. Bu ikili standartı, ikili yanaşmanı ortadan qaldırmaq lazımdır.